bu cinayetin bu meyilin o meyil olmadığına dair şüpheler özlerinde de bulunur. Niye? Cinayet işin içinde var. Bunu göstereceğim size. Bu sadece indi deyim size, bu bizim hastanenin aldığımız araçta 4. grup hakkında hastanadan alınıbdı. Bu ise orada aslında bu da cinayet işin içinde olan 4. grup hakkında olan kızın senedidir. Cinayet işin içinde var. Kızın vəkillərimiz sual verdi ki, niye tapılan meyilin boy ölçüsünü vermeyebilirler? Ekspresiya niye vermiyor? O dedi, bize tanımış meyil kimi təqdim olub ona göre. Onda sual verirler, niye gözünün rəngini yazırsan, ağzındaki dişleri sayırsan, özünün düzünün trajektoruna 1 metre olduğunu yazırsan. Bu şüpheli gelir axı, neye göre vermemişsiniz? Ve biz ondan sonra ölçüden sonra farklı geldi. Anası da həmçin deyib ki, benim kızımın boyunun arkasında ət xalı olmuş dişlerine. Bu da tapılan meyildə olmuyordu. Bunların hamısı ciddi şüphelerdir ki, hə, dediğim kimi bir də ki, ayın 7-sində ekspresiya oğlan vardı. Onun o sənədi burada göstermek istedim. Ağzından 2 tane dişini ve kol sümüğünden 10 cm bazı sümüğünü kesip götürürler. Ki DNK için. Artık 7-sində bu tanınmamış meyid olduğunu özlerle bu ifadeyle təsdiq edirlər. Eğer tanınmış olsaydı, DNA testine ihtiyac olmazdı. Yani aslında sümüğünden sümük götürmekten məqsəd şüphe olduğu için zaten sümük götürürler 7-ci yanvarda. Bu da onu təsdiq edir ki, ilk vaxtdan tanıyan olmuyor. Ekspresiya sümük götürür. Sonradan isə bunu DNK analizi eləmədilər, yuxa çıxdı. Biz primeri ortaya qoyandan sonra valideynləri artıq Bakı şəhərinə çağırılır 23 fevralda. Mən o məsələni də sizə göstərmək istəyirəm ki, 23 fevralda Bakıya çağırırlarkən onların deməli deyir ki, bizi Bakıya çağırıblar, uşaqları da yanlarındadır. Texniki problemə görə bəzi videolar açılıb, onun videonu göstərmək istəyirəm sizə. Yəni biz Bakıya şəhərinə gəlmişik və bizi qızımız da hamımız çağırıblar ki, qan analizi götürək. 21 fevraldaysə o haqda rəy var. Rəydə göstərilir ki, deməli, Şərif Quliyevin, anasının Şərif Quliyevin və anasının, atasının və Nərmin Quliyevanın qanı 21 fevraldan əvvəl sizə təqdim olub. Xahiş edirik DNK analizi keçməsində var, protokol var. Amma 21 fevralda əvvəldən qan təqdim olubsa, Nərmin Quliyevanın və onun valideynləri niyə Bakıya çağırırlar qan almaq üçün? Bizdə şübhə doğurur ki, o qan o uşağın qanı deyil. Meyitdən 30 mil qan götürüblər, bir flakonda. Və DNK üçün diş və sümük götürüblər. Amma başqa yerə isə, başqa bir neçə ekspertlərə qan təqdim olub. Həmin qanın birində də 80 mil qan təqdim olub. Vəkillər sual verdi, bu 50 mil əlavə qan hardan çıxdı? Cavab verə bilmirlər. Deməli ki, gəlib hadisəni görəndən sonra, qonşuları çağırdıqdan sonra, mənim əmim oğlu polis Murad, Murad polis serjant istəyirdi, öz istəyinlə işdən çıxdı. Çünki ona polis rəisi, inan Allah, təkidlə istəyir edir ki, git her yerine deyin ki, ilkin cinayet bu cinayet görürüm. O deyin, ben bunu deyelim, bak, olmamış hal deyelim. Hatta onun resmi sənədi de var, işten çıkma hakkında özü dertlilerle müracaat edilir. Ben telegram da vurup o telegram sürekli götürmüş. Çünkü özü təsdiq edilir ki, ben işten çıkmak istedim. Ben de xayiş edelim, işten çıkardım. Deməli, orada Murad deyib ki, Alkin, ben polisizden gidiyorum, sen çek videosun. Məhkəmədə Murad da dəstəklədi, benim təkidimden çekip onu. Çünkü orada sual gelir, prokuror neye göre belə dedin? Deyir ki, çünkü bize təlim keçirilen deyirlər ki, bir çox prosesleri çekir. Çekin ve siz o bize fakt lazım olar. Aslında ilkinin çektiği o videoda sözün hakim mənasında istinaqa çok ciddi şekilde kömək eləmiş olur.